Məni az çox tanıyanlar bilir ki, mən deyib gülən adamam. Bacardığım qədər negativ şeyləri daşımamağa çalışıram. Əgər bir gün görsəz ki, mənim psixologiyam korlanıb, bilin ki, burada oxuduğum xəbərlərə görədir. Hər dəfə deyirəm bu sondur, daha betəri çıxır qabağıma. 16 yaşlı qızı qətlə yetirib kürə atan Seyid Rəsul xəbərinin harasından başlayım bilmirəm. Birlikdə qeyri-rəsmi nikahda yaşadığı qızı öldürüb. Hadisənin harasından baxırsan bax problemdir. Deməli qanun 18 yaşdan aşağı evlənməyə qadağan edir deyə bu yollara əl atmısınız? Elə söz-söhbətin də bu mövzunun üzərindən yarandığı deyilir. Qadın rəsmi nikah tələb eləyib, oğlan da razılaşmayanda aralarında problem çıxıb. Nəticədə 2004-cü il təvəllüdlü Seyid Rəsul qeyri-rəsmi yaşadığı həyat yoldaşını döyüb, boğub. Yoldaşını keçindiyini görən Seyid Rəsul bunu intihar kimi təqdim eləmək istəyib və ona görə də meyidi Kür çayına atıb. Hətta polislərə də ilkin olaraq hadisəni intihar kimi danışıb. Qızın ailəsinin ifadəsindən yola çıxıb, Seyid Rəsulun qatil olduğu məlum olub. Deməli, qızın ailəsi bu oğlanın qızı öldürə biləcək potensialda olduğunu bilirmiş. Qızın atasının söhbətinə qulaq asanda başa düşmək olur ki, orada nəsə başqa söhbətlər də olub. Hətta qatilin atasının cəsədi sudan gülə-gülə çıxartdığına dair fikir səsləndirir. Onun valideyni bilirmiş. O gülə-gülə cənazəni Kürdən çıxartdı onda dəsə. Əgər həqiqətən söhbət belə olubsa, o adamın böyütdüyü övlad bundan artıq olmayacaq ki. Görəsən daha neçə belə evdə faciə olacaq. 21 yaş oğlanın evlənməsi üçün tezdir. Ona qız qaçırtmağa icazə verən ata-anası nə düşünür? Ümumiyyətlə tez evlənəndə nə olur ki? Dindirirsən deyir ki, ay nə bilim, nəvə görmək istəyirəm, toy görmək istəyirəm. Başa düşürük. Toy, nəvə istəyə bilərsən. Amma buna görə lap erkən yaşlarda uşaqları evləndirmək olmaz. Hələ 21 yaşda oğlanın xarakteri tam formalaşmamış ola bilir. Həyatda nə istədiyini bilmədiyi dövrlərdə olur. Musiqi zövqü formalaşmamış adama həyatının ən ciddi qərarını verdirirsiniz. Bu da sizin verdiyiniz qərarın axırı. Qız qaçırtmaq da elə bilirik ki, ancaq gənc yaşlarda olur. Bakıda 44 yaşlı qadını qaçırdıblar. Artıq qaçırılan saxlanılsa da hadisənin özü heyrət doğurur. Psixologiyam korlanmasın, neynəsin? Özdə bu vadidə tək psixologiyası korlanan mən olmayacam. Avtobusdan istifadə edənlər də eyni aqibət gözləyir. O gün avtobusun şüşəsini qıranı görmüşdünüz yəqin. Ondan sonra əlində bıçaq olan yaşlı qadın gündəmi zəbt elədi. Nənə deyəcəyimiz adamın bu qədər təhlükəli olmasının səbəbi ruh halının normal olmaması olub. Növbəti hadisə isə lap təzə olub. Görüntüsünə siz də baxın. Deməli, bir kişi avtobusa daxil olub qadın sərnişinə hücum eləyib. Sərnişinlərin müdaxiləsindən sonra onu zorla avtobusdan endiriblər. Bəzi hadisələrdə zorla deməli problem həll eləmək olur. Amma bəzən zorla nəsə elətdirmək cinayətdir. Biri elə bu görüntüdə gördüyünüz hadisə. Bir qadın kişiyə ayaqqabısını öpdürür. Sonra da deyir ki, oldu. Üzrün qəbul oldu. Oldu da, üzrün qəbul da, sağ ol. Nə deyəsən bu adamlara? Özlərini nə hesab edirlər görəsən? Lap deyək ki, qarşındakı sənə olmazın hərəkətini eləyib. Onu belə həll eləyirlər. Gedib araşdırsaq görəcəyik ki, harasa rəy yazıb. Bunun üstündə də bu boyda konsert təşkil eləyiblər. Keçən verişdə Lalə də deyib, alınmırsa gəlin keçək meşə qanunları ilə yaşayaq. Görünən odur ki, sizə o qayda tam sərf eləyir. Özlərinə sərf eləyəndə hüquqdan danışan adamlar, sərf eləməyəndə ən vəhşi adama çevrilirlər. Biraz da belə davam eləsək, daşı daşa sürtüb ocaq qalayacağıq. Amma orada da siz bir tikə ət üstündə bir-birinizə atəşə atarsınız.